Salam, hörmətli tamaşaçılar. Dünyaya baxışı mən Emil Quliyev təqdim edirəm. Bugün proqramımızda izləyəcəksiniz. Vladimir Putinin Bakı səfəri. Qahirədə qətliyam. Çində Utor qasırğası faciəsi. Rusiya prezidenti Vladimir Putin Bakıya rəsmi səfərini başa vurub. Azərbaycan və Rusiya prezidentləri səfərin yekunu olaraq mətbuat konfransı keçirib. Mətbuat konfransında prezidentlər Dağlıq Qarabağ münaqişəsi ilə bağlı münasibət bildirib. Interfax agentliyinin məlumatına görə İlham Əliyev Dağlıq Qarabağ münaqişəsinin nizamlanması prosesində yaranmış durğunluqdan və beynəlxalq təşkilatların həlli ilə bağlı BMT qətnamələrinin yerinə yetirilməməsindən təəssüfünü bildirib. Öz növbəsində Prezident Putin Dağlıq Qarabağ münaqişəsinin siyasi yolla həllinin mümkünlüyünü qeyd edib. Prezidentlər Xəzər delimitasiya və ekologiya məsələlərinin regionun bütün dövlətlərinin maraqlarına uyğun həllinin vacibliyini bildirib. Konfransda habelə Rusiya ilə Azərbaycan arasında hərbi texniki əməkdaşlığın da inkişafı vurğulanıb. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev və Rusiya Prezidenti Vladimir Putin təkbətək və nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüşündən sonra Azərbaycan-Rusiya sənədlərinin imzalanma mərasimi olub. Misir mətbuatının bildirdiyinə görə, ölkənin təhlükəsizlik qüvvələrinin devrilmiş Prezident Məhəmməd Mursi tərəfdarlarının çadır düşərgələrinə doğru irəlilədiyi zaman ağır itkilər olub. Fransa Xəbər Agentliyi səyyar xəstəxanaya onlarla yaralının gətirildiyini, azı 124 nəfərin öldüyünü bildirib. Müsəlman qardaşları təhlükəsizlik qüvvələrinin əməliyyatını qırğın adlandıraraq ölənlərin sayının yüzlərlə olduğunu bildirib. Misrin dövlət mediası qarşıdurmalar zamanı 6 polis işçisinin öldürüldüyünü, 66-sının isə yaralandığını bildirib. Televiziyanın nümayiş etdirdiyi kadrlarda buldozerlər və zirehli maşınların dəstəyi ilə polisin nümayişçilərə qarşı gözyaşardıcı qazdan istifadə etdiyi, nümayişlərin təşkil edildiyi yerlərin tüstüyə büründüyünü və səmada hərbi vertolyotların uçduğu göstərilib. Ordunun mürsü tərəfdarlarının orduya qarşı silahdan istifadə etdiyini göstərən fotoları açıqladığı vaxt şahidlər və xarici jurnalistlər təhlükəsizlik qüvvələrinin atış açdıqlarını deyiblər. Deyilənə görə müsəlman qardaşlarının liderləri də daxil edilməklə onlarla insan həbs edilib. Dünyaya baxış web xəbər bülletini izləyirsiniz. ABŞ dövlət katibi Braziliyaya səfər edərək Latin Amerikasının Birləşmiş Ştatların kəşfiyyat proqramına dair narahatlıqlarını müzakirə edib. Braziliyanın Xarici İşlər Naziri Antonio Patriota John Kerry ilə görüşündən sonra bildirib ki, ABŞ Braziliyanın suverenliyinə hörmətlə yanaşmalıdır. John Kerry Amerikanın kəşfiyyat proqramını müdafiə